Almanya'da deyilik. Bura Azərbaycanın mədəniyyət paytaxtı Şuşadır. Bəli, Şuşa şəhərində birinci beynəlxalq kulinariya festivalı keçirilir. Heydər Əliyev Fondu və Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə Azərbaycanın mədəniyyət paytaxtı Şuşada müxtəlif ölkələrin kulinarları bir araya gəlib. Mayın 8-nə dək davam edəcəyi festivalda Azərbaycanla yanaşı Almanya, Avstriya, Çin, Fransa, Gürcüstan, İran, İsrail, İtaliya, Malayziya, Türkiyə və Yaponiyadan kulinarlar qonaqları ölkələrinin təamları ilə tanış edirlər. Mən Dominikandan gəlmişəm. Burada Karib yeməklərini təqdim edirəm. Sevicə adlı Karib yeməyi hazırlamışam. Bu isə estafadodur. Çox dadlı bir sosdur. República Dominicana. I made ceviche on the Caribbean. Biz burada gastrodiplomatiya üzrə qlobal mərkəzi təmsil edirik. Mən Mərkəzi Amerikadanam. Həmkarlarım isə Kanada və Perudandılar. Biz fişkeyik, ənənəvi Kanada yeməyi hazırlayırıq. Hər vaxtınız xeyir olsun. Bugün İran mətbəxindən festival iştirakçılarına nəyi təqdim edirsiniz? Biz bugün təklif edirik, İranın fincanını təklif edirik, toyuq ətindən. Burada bizim quzu ətindən albalı aşqaramız var. Bu da bizim İran plovumuzdur. Zəfəranlı, zirincli İran plovu. Ümumilikdə maraq necədir? Bax, festival iştirakçılarının mətbəxlərə maraqları necədir? Əla, super. Çox qənaət bəxşdir. Sevindirici haldır ki, uzun müddətdən sonra Şuşa torpağında bu tədbir baş tutdu. Ləziz təamlar bayramına çevrilən Şuşa 1-ci Beynəlxalq Kulinariya Festivalında bu şəhərin qədimliyi, gözəlliyi, Azərbaycan xalqının qonaqpərvərliyi bir daha nümayiş etdirilir. Sevinirəm ki, buradayım, Şuşadayım. Sonra gözəl bir bayramdır. Cəmaat görürsəm, şənlənir, sevinir. Biz də sevinirik. Tək ki, belə günlər və bu böyük qələbəmizin nəticəsidir ki, biz hamımız burada bugün yığışmışıq. Bir daha bu fürsətdən istifadə edərək şəhidlərimizə Allah rəhmət eləsin demək istəyirəm. Allahdan onlara rəhmət diləyirəm. Qazilərimiz sağ olsun. Nə deyim, vallahi sevinirik. Hamımız sevinirik ki, bugün Qarabağdayıq, Şuşadayıq. Və əlbəttə ki, bu tipli tədbirlər davam etdiriləcək. Şuşa festivalı da biz düşünürük ki, ənənəvi festivala çevriləcək. Çünki bilirsiniz, Şuşa bizim üçün doğrudan da fərqli bir yerdir. Yəni, burada fərqli hisslər keçirdirsən və hamıya Şuşanı göstərmək istəyirsən ki, Şuşa bizimdir, Qarabağ bizimdir, gəlin, görün və dadın əlbəttə ki və çox şirin və dadlı bir festivaldır. Mən Azərbaycan, Özbəkistan, Türkiyə və digər bizə doğma olan ölkələrin kulinariya kitablarının müəllifiyəm. Mən Şuşada birinci dəfədir keçirilən kulinariya festivalının fərqli təmsilçisiyəm. Vaxtı ilə işğal altında olan torpaqlarda erməni vandallarının törətdiyi əməlləri görmək üçün bu günlərdə Şuşada olmalıdır. Lakin Şuşa azaddır. Biz Şuşaya qayıtmışıq və burada yeni bir həyat başlayır. İstirahət və əyləncə zonasındakı pavilyonlarda tamaşalar, konsert və sərgilər təşkil olunub. Azərxalça Açıq Səhmdar Cəmiyyətinin böyük bir pavilyonu mövcuddur. Buraya gələn qonaqlar qədim Azərbaycan xalçaları ilə yaxından tanış olmaqla yanaşı, bir çox xalçanın ərsiyə gəlməsinin prosesləri ilə də yaxından iştirak edə biləcəklər. Heydər Əliyev Fondunun nəşr etdiyi kulinariya kitabları ilə də gələn qonaqlar yaxından tanış olub onları əldə edə bilər. Bugün buraya, Şuşaya bir çox Azərbaycan rəssamları və heykəltaraşları da yığışıb. İşğal olunmuş bir şəhərin yenidən bərpasını əks etdirən yeni rəsim əsərlərini nümayiş etləyib canlandıracaqlar. Tədbirdə müxtəlif ölkələrdən qida sahəsi üzrə beynəlxalq ekspertlər, qida üzrə bloggerlər də təmsil olunur. Onlar həm festivala, həm də Şuşanı çox bəyəndiklərini deyirlər. Burayı bilmiyordum, ilk defa geldim. Bu arada Azerbaycan'a da ilk gelişim. 4 gün boyunca buradayım, dün geldik buraya. Yarın ve hafta sonunda gezeceğiz. Bakü'yü çok beğendim, burayı da çok beğendim. Biraz daha gezeceğiz ama yarın ve yarından sonraki gün. Gelene kadar festival hakkında çok bilgimiz yoktu aslında. Gelince de çok şaşırdım. Burada bayağı bir 20'ye yakın ülke var herhalde, değil mi? Yemekler çok lezzetli. Bayağı bir önem verilmiş festivale. Gayet güzel olmuş. Şuşa'yı da çok beğendim. Yemyeşil bir yermiş Şuşa. O dağları geçip böyle yemyeşil bir yere çıkacağımızı hiç tahmin etmemiştim. Çok muhteşem bir yere gelmişiz.
Festivalda fərqli formatda pavilyonlar quraşdırılıb. Festival günlərində qonaqlara ümumilikdə 100-dən çox incəsənət ustasının iştirakı ilə bədii proqram təqdim edilir. Ulu torpaqda olmaq, bu müqəddəs torpaqda olmaq, qədim Şuşamızda bugün həm iştirakçı olaraq, həm burada bir şahid olaraq iştirak eləmək olduqca bizə çox xoşdur. Biz Üzeyir Hacıbəyovun Olmasın Bolsun tamaşasından burada çıxış edirik və gördüyünüz də aktyorlar da biz də həmən əsərin obrazlarıyıq. Tədbir çərçivəsində Şuşada Azərbaycan rəssam və heykəltaraşlarının iştirakı ilə Şuşa Bahar Əfsanəsi adlı plenarda keçirilir.